Hafiz Hacıyevin rəhbəri olduğu müasir Müsavat Partiyası prezident seçkilərinin nəticələrinə etiraz olaraq kütləvi aksiyalara hazırlaşır. Bu haqda partiya sədri mətbuata verdiyi açıqlamasında bildirib. Partiya sədri qeyd edib: "Biz açıqlanmış bu nəticələrlə razılaşa bilmərik. Mənim topladığım səsləri götürüb ikinci və üçüncü yer tutan şəxslərə yazıblar. O adamların bu ölkə qarşısında hansı xidməti olub? Xarici kəşfiyyata məlumat ötürənləri aparıb ikinci və üçüncü yerə çıxarıblar. Özləri də bilirlər ki, onların xalq arasında heç bir nüfuzu yoxdur. Onlar necə ikinci və üçüncü yer tuta bilərlər? Bu mənə qarşı növbəti ədalətsizlikdir. Hər dəfə mənim səslərimi aparıb iki deputata yazırlar. Hansı ki, heç öz uşaqları da onlara səs verməyiblər. Partiyamız bu ədalətsizliyə, rəzalətə dözə bilməz. Üzvlərimiz mitinqlərə hazırlaşır. Biz qəti sözümüzü mitinqlərdə deyəcəyik."